Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizinlə yulaf ə, unu tərkibli bir çörək hazırlayacağıq. İçərisinə kətan toxumu unu əlavə eləyəcəm. Tam buğda unu əlavə eləyəcəm. E, demək olar ki, onlar yarı-yarıya əlavə olunacaq və balata ilə hazırlayacağıq. Balatamız isə həmişə soyuducudadır. Bunun hazırlanmasına baxa bilərsiniz videonu, linkini atda yazıb qoyaram, baxarsınız. Qabımıza balatanı boşaldırıq, içərinə şəkər əvəzinə gördüyünüz kimi ə, ərik qurusu əzirəm. Suyu bura əlavə edib blenderlə əzdikdən sonra əlavə edirəm balatanın üzərinə bir stəkan yulaf unu, bir stəkan tam buğda unu, bir, bir yemək qaşığı kətan toxumu unu, yarım çay qaşığı duz da əlavə etməyi yadınızdan çıxmasın. Yeyib yaxşıcə qarışdırırıq. Gördüyünüz kimi xəmirimiz bərkiyir çünki burada kətan toxumu var, o suyu canla daha çox çəkir. Bir az əllə yoğurmaq lazımdır. Oğuma birazcık yağ əlavə edib xəmirimi yoğururam. Gözünüz qorxmasın ki, bu xəmir belə bərk qalacaq və ya bunu çox yoğurmaq lazım lazımdı. Bir az yoğurduqdan sonra üzərinə streç çəkib qoyursuz qalsın 3 saat dincəlsin. Balata ilə hazırlanan xəmlər mayada çox qalmalıdır. Və gördüyünüz kimi o belə havalandı, qalxdı. 3 saatdan sonra götürüb onun havasını alırıq. Xəmirimiz yenə də bərkdir, lakin bu xəmir yumuşalacaq, hətta belə axıcı olacaq. Yenə də üstünü örtürük, qoyuruq qalsın. 3-4 saat, 5 saat, hətta 6 saat da qala bilər, qorxunuz olmasın. Onu sonra xəmirə götürüb yumurlayıb artıq görəcəksiz ki, o biraz elastikdir. Üzərinə, altına un səpib əlinizlə yayışdırın. Onu belə bir ə, rulon halına gətiririk. İndi bu rulonu istəyirsiniz çörəyi forması olan ə, qaba qoyub yerləşdirib bişirə bilərsiniz. Onda hündürlüyinə qalxacaq. Mən isə bunu listin üzərində bişirmək istəyirəm ki, görəsiniz bu halda necə olur. Çünki sizə bişirmişdim mən formada necə bişirilir. Kimi baxın yığcam bir xəmirdi. Hə bir saatdan sonra görünüşümü göstərəcəyəm sizə. İndi isə bunun üstünə dəsmal örtəcəyəm və qoyacam qalsın 1 saat. 1 saat, saat yarım qala bilər və gördüyünüz kimi özünü buraxır. Belə partlaqlar əmələ gəlir hər tərəfində və artıq bunu sobaya yerləşdirmək olar. Mən indi bunu sobaya yerləşdirəcəm. 180 dərəcəli sobada 35-40 dəqiqə bişirirəm. Çirəyin bişdi. Bir azə yayıldı, üstü altı bir azacık qızardı. Ə biraz soyuduqdan sonra onu kəsəcəyəm. Hətta indi kəsim, baxın. Çirəy bu cür alınır. Qoq qalsın, tam soyusun. Soyandıqdan sonra e, kəsib yenə də göstərmək istəyirəm sizə. Lakin hər halda, deməli, isti də, soyuqda baxın, soyuyandan sonra onu kəsərkən elə belə ki, üzərində belə ağ çizgi əmələ gəlir, e, bıçağın izləri qalır. Uzun müddət qalır, e, çox çətik sayılır. Və baxın, içi bu cürədir. 1-ci dəfə kəsdiyimiz hissə ilə heç bir fərqi yoxdur. Yəni çox qurumur bu çörək. Amma ki ov xalanır. Onda deyim. Siz də hazırlanın, duşcanlıqlıq edin, canlı, sağlam. Eviniz ruzü bərəkətli olsun. İndi edəcəm video. Baxıb bəyənirsizsə like edin, rəylərinizi yazın və kanala abunə olmamısınızsa abunə olub zəng işarəsinə bassanız, mənim də videolar çəkməyə heç olmasa həvəsim olar. Sağ olun. Gələn videolarda görüşənə qədər. Xodafiz.